Traktor Sazi'nin maçlarında daim Azərbaycana dəstək şüarları səslənir. Yerevanın Punik klubu və Ermənistan yığmasının futbolçusu Varazdad Arayanın Təbrizin Traktor Sazi klubuna keçməsi barədə razılıq pozulub. Bu barədə Traktor Sazi'nin prezidenti Mustafa Acorlu bildirib. Onun sözlərinə görə buna komandanın əksəriyyəti azərbaycanlılar olan azarkeşlərin etirazı səbəb olub. Qeyd edək ki, bundan əvvəl Traktor Sazi'nin rəsmi saytı Varazdad Arayanın klubla 2 illik müqavilə imzalaması barədə xəbər yaymışdı. Məlum olduğu kimi, İran rəhbərlərinin çoxsaylı qadağalarına baxmayaraq Traktor Sazi'nin maçlarında daim Azərbaycana dəstək şüarları səslənir.